Salam. Hər vaxtınız xeyir olsun. Mövzumuzun adı permutasiyadır, uşaqlar. Ümumiyyətlə, permutasiya sözünün tərcüməsi yer dəyişmə deməkdir. Tərif. Ən elementli çoxluğun yalnız elementlərinin sırasına görə fərqlənən düzülüşlərinə permutasiya deyilir və P indeksində N kimi işarə olunur. Məsələn, A çoxluğu elementləri A, B, C olarsa, bütün yer dəyişmələri, yəni permutasiyaları yazaq. Əlbəttə ki, özünü də yazmaq lazımdır. A, B, C, B, A, C, C, A, B, bax belə. Yəni, 6 qədərdir, yəni permutasiya 3. İndeksindəki 3 onun elementlərinin sayıdır. Yəni, belə işarə olunur. İndi uşaqlar, onu düstur kimi kitablarda görsən, belə yazırlar. Yəni, permutasiya N bərabərdir N faktorial qaydadır. Biz artıq faktorial ilə tanış olmuşuq keçən videomuzda. Aha, düzdürdük bunu, əzbər bilik. İndi belə bir nümunə var. 5 kitabı kitab rəfinə neçə müxtəlif üsulla düzmək olar? Bax, burada da permutasiya 5 hesablamaq lazımdır. Yəni, 5 kitab bir-birləri arasında yerlərini dəyişirlər sadəcə. 5 faktorial edir. Bu isə 1 vur 2 vur 3 vur 4 vur 5 deməkdir. 120 cavabdır. Hətta mən dərslikdə rastlaşmışam. Nizami Gəncəvinin xəmsəsini kitab rəfinə neçə üsulla düzmək olar? Bax, orada da elə budur. Bir də uşaqlar, belə bir mühüm bir qayda var. Dəyirmi masa arxasında N nəfər neçə üsulla otura bilər? Qaydadır. N-1 mötərizə daxilində faktorial. Bax, bunu da əzbər bilin. Var toplumuzda. Amma çoxdandır qəbulda görmürəm. Ola bilər bu il iştirak etsin. Aha, nümunə, dəyirmi masa arxasında 5 nəfər neçə müxtəlif üsulla otura bilər? İndi qaydamıza görə 5-1, 4 faktorial qədər. Bu isə 1-dən 4-ə qədər olan ədədlərin hasilidir, yəni cavab 24. Aydındır mı? Aha, indi uşaqlar, birdən kursları kitabından nümunələr almışam. Onları da göstərim, bitsin. Permutasiya 6 böl permutasiya 5. Qaydalara görə permutasiya 6, 6 faktorial deməkdir. Permutasiya 5, 5 faktorial deməkdir. 6 faktorial 5 faktorialına ixtisar getsə, 6 qalacaq. Bunu biz keçən dərsimizdə öyrənmişik. Yenə, permutasiya 20, 20 faktorialdır. Yəni, 1-dən 20-yə qədər olan ədədlərin hasili. Permutasiya 19 isə 19 faktorialdır. Yəni, 1-dən 19-a qədər olan ədədlərin hasilidir. Təbii ki, ixtisarlar və 20 cavabdır. Bu sual. A, B elementlər, permutasiyaların sayını yazın. Təbii ki, çoxluğun 2 elementi var və burada olan mümkün permutasiyaların sayı permutasiya 2-dir. Yəni, 2 faktorial qədər. Bu isə 1 vur 2, 2-yə bərabərdir. Dördüncü sual. 4 nəfər neçə üsulla masa arxasında, neçə üsulla əyləşə bilər dəyirmi masa ətrafında? Qaydalara görə, demək 4 nəfər deyil, uşaqlar, 4 nəfər deyil, yəni N-1 faktorial, yəni 4-1 faktorial, yəni 3 faktorial qədər. Bu isə 6 edir. Bax, yenə, 6 nəfər dəyirmi masa ətrafında neçə üsulla otura bilər? Qaydalara görə, N-1 faktorial, yəni 6-1 faktorial, bu isə 5 faktorial edir və bu da 120-yə bərabərdir. Uşaqlar, 6-7-8 ən vacibi bunlardır, ən vacibi. Toplumuzda, bilmirəm, deyəsən var bir dənə. Uşaqlar, deyir ki, 25609 ədədində rəqəmlərinin yerini dəyişməklə neçə 5 rəqəmli ədəd düzətmək olar? Bax, burada da permutasiya istifadə olunur. Sizə deyim qısaca, burada neçə rəqəm var? 5 rəqəm. Yazırıq permutasiya 5 minus. 0-u çıxmaq şərti ilə, çünki 0 birinci sıraya gələ bilməyəcək, əlbəttə. Ona görə 0-u çıxmaq şərti ilə yerdə qalır 4 rəqəm. Hə, bax, elə, permutasiya 4. Onu çıxmaq lazımdır. Çıxmaq lazımdır. Permutasiya 5, 120-dir, permutasiya 4, 24-dir və cavab 96-dir. Belə. Yenə, bax, bir dənə nümunə baxın. Bax, burada neçə rəqəm var? 6 rəqəm, yəni 156.089. Nüməni biz permutasiya 6-dan çıxırıq, 0-u silək, yerdə neçə rəqəm qaldı? 5 rəqəm. Permutasiya 5-i, bax, belə. İndi burada da, burada neçə rəqəm var? 7804 ədədində. Permutasiya 4, çıx. 0-u silmək şərti ilə permutasiya 3, sonra tapırıq. Bu qədər. Sizə uğurlar. Bu üç tipə diqqətlə baxın. Tamam.